Elimin ürək sözündə ən gözəl anlara müjdə. Milli dalğada efirdə güneş olur gəl səhərim. Elimin ürək sözündə ən gözəl anlara müjdə. Milli dalğada efirdə güneş olur gəl səhərim. Salam, hər vaxtınız olsun əziz dinləyicilərimiz, əziz dostlar. Azərbaycan Radiosunun efirində Gəl Səhərim başladı. Studiyada Sədaqət Rauf qızı və Fərid Məmmədovdur. Fərid, sənin də sabahın xeyir olsun. Hər vaxtın xeyir olsun Sədaqət, hər vaxtınız xeyir olsun əziz dostlar, əziz dinləyicilər. Hər birinizi salamlayırıq, gününüz aydın olsun deyirik. Dinləyicilər və eyni zamanda kimlər? Bəli, izləyicilər. İzləyicilər, Artıq tamaşaçılar. Bir neçə ildir ki, biz bu kəlməni də istifadə edirik və bizi YouTube platformasından daimi, yəni izləyənlər, sizi salamlayırıq. Yeni qoşulmaq istəyən var. Bəlkə o da kimlərəsə demək istəyir ki, belə bir veriliş var, proqram var və izləmək istəyirsinizsə, siz Azərbaycan Radiosu Plus Səhifəsinə. Məndən soruşursan. Səhifəsinə daxil olursunuz və təbii ki, birinci abunə olursunuz. Ondan sonra hər səhər 8 tamamda bizi izləyirsiniz. Hər dəti olduğu üzrə təbii ki, biz özümüzü təqdim etdik, amma təbii ki, bu işin ərsəyə gəlməsində böyük bir kollektiv çalışır. Bizim silahdaşlarımız sənin üzərinə. Mənim üzərimə. Təqdim edim. Adətən əvvəllər efirə başlayan zaman həmkarımı təqdim edirdim. Sədaqət, digər aparıcılarımız, dinləyicilərimiz, amma indi könül rahatlığı ilə digər bizə kömək olan dostlarımıza da adlarını çəkərək həmkarım deyə bilərəm. Qızqayıtdan xahiş edək, artıq adını səsləndirdim. Musiqinin səsini bir balaca azalsa daha yaxşı olar. Çünki biz daha yaxşı eşitdik. Qızqayıt Camalova bizim bugün səs rejissorumuzdur. Həmkarım Ramazan Ünbətov isə bizim bugün görüntü rejissorumuzdur. Onların adından da sizə salamlarımızı çatdırırıq. Və bugün elə bir gündür ki, bugün əslində su çərşənbəsidir. İlk çərşənbə, baharın müjdəçisi hesab olunur su çərşənbəsi. Bir sözlə bugün məhz bayram ab-havalı veriliş təqdim eləyəcəyik sizə. Təbii ki, müəyyən nüanslar da var, onlara da toxunacağıq. Su çərşənbəniz mübarək olsun deyək. Mübarək olsun deyirik. Bəli, artıq Novruz bayramı qapıdadır. O qapının tıqqıltısını eşitməyə başlayırıq. Qapının o tərəfindən şəkərburanın, paxlavanın qoxusunu hiss etməyə başlayıram. Deyəsən biraz çəkimiz artacaq, amma bu bayramdır. Bu günlərdə olar. Belə. Yaxşı bir musiqi. El dilində bir söz var da, deyir Novruz günlərinə qədər 4 həftə yol gələn yaz, fəsli sudan keçir, otda bişir, yelin qanadlarında nəhayət gözünü torpağa yetirir, çatır və ondan sonra Novruz bayramını təbii ki qarşılayırıq. Beləliklə üzr istəyirəm, burada bir haşiyə çıxaraq bir fikirdə deyim. Bizim xanım həmkarlarımızın, necə deyirlər, üzərinə bir yük qoyaq. İlkin və digər mənim dostlarım adından, bəy həmkarlarımız adından növbəti çərşənbələrdə filan yəqin ki, süfrənin üzərində biz xanımların əl qabiliyyətini görə bilərik. Demişəm, gətirəcəklər ağabala. Gələcəklər. Belə, əziz dostlar, səhər-səhər gözəl bir musiqini dinləyək. Sizin də, bizim də könlümüz, ovqatımız xoş olsun. Sonra isə çatdıracağımız o qədər xəbərlər var ki, keçəcəyik onlara. İştək.
Günay Zeynalını eşidirik dostlar. Buradan da bir məlumatı verim. Bəlkə də onun belə deyim də pərəstişkarları artıq bunu bilir. Amma bilməyənlər də xəbəri olsun ki, düz 2 aydan sonra 24 aprel tarixində, bugün 24 fevralda 2 aydan sonra Heydər Əliyev adına sarayda konsert proqramı çıxış eləyəcək Günay Zeynalını. Ona görə də kim istəyirsə əgər indidən bəli, yəni bilet ala bilərlər, gedə bilərlər də konsertə. Belə, bu da bir maraqlı məlumatdır. Təbii ki, Gülay və eləcə də Doya-doya adlandırılan konserti. Sevənlər mütləq və mütləq indidən biletlərini alıb rahat şəkildə konsertlərə gedə bilərlər. Həmkarımda vurğuladı, bugün həftənin ikinci günüdür, 24 fevraldır və xüsusi bir məqamı vurğulamaq yəqin ki, yerinə düşər və vacibdir ki, bugün Ramazan ayının artıq 6-cı günüdür. Ümumiyyətlə, İslamda belə ilin ayları içərisində Ramazan ayı bəlkə də ən şəfqətli və müqəddəs ay hesab olunur və əbəs yerə onu bəzən məcazi şəkildə biz 11 ayın sultanı adlandırmırıq. Təbii ki, bu da Ramazan ayının o fəzilətindən irəli gəlir. Əziz müsəlmanlar, əziz oruç tutanlar, tutduğunuz oruclarınız Allah dərgahında qəbul olunsun. Niyyətləriniz, arzularınız varsa qəbul olunsun deyirik və bu xüsusi bir ay olduğu üçün belə bir aylarda adətən deyirlər ki, o dualar daha çox olmalıdır və belə aylarda duaların qəbul olunmaq ehtimalı daha realdır, daha çoxdur və bugün iftar saatını da dinləyicilərin diqqətinə çatdıraq. Ola bilər ki, kimsə məlumatsız olsun, onu da deyək. Onlar da həm də saniyə yəni o vaxt vardı. O vaxtı mütləq dinləyici, hər kəs ümumiyyətlə bilməlidir. Bir saniyə o yan bu yan. Hətta əvvəllər bilmirəm xatırlayırsınız yoxsa yox, deyirdilər ki, hava qaralanda o ağ sapı hava qaralanda görünmək artıq onda yəni açılmalıydı da iftar. İndi artıq konkret vaxt olduğuna görə vaxtda indi yəqin ki sən deyəcəksən. Bugün iftar saatı saat 19:40-dadır və yeri gəlmişkən bir məqamı da vurğulamaq mənə elə gələr ki, yerinə düşər. Ümumiyyətlə bu artıq bir neçə ildir davam edən xoş bir adət halını alıb ki, Ramazan bayramı ərəfəsində Azərbaycan radiosunun efirində Ramazan Hüzuru adlı gözəl bir veriliş səslənir və həmin verilişin bitmə vaxtı düz elə iftar saatı ilə üst-üstə düşür. Odur ki, Azərbaycan radiosunun daimi dinləyiciləri izləyərək də artıq verilişin bitmə saatından da bilərlər ki, iftar vaxtıdır. Yenidən deyirik, Allah tutduğunuz orucları qəbul eləsin. Çıx yaşıl düzə, qonaq gəl bizə. Çıx yaşıl düzə,
Bəli, müqəddəs Ramazan ayını yaşayırıq və eyni zamanda bugün Su çərşənbəsidir. Bu münasibətlə də bir daha təbrik edək bütün dinləyicilərimizi. Yeni qoşulan dinləyicilərimiz var. Birinci deyək ki, Allah Taala tutduqları bütün niyyəti, orucu qəbul etsin. Allah dərgahına uzanan əllər ümumiyyətlə, yəni boş qayıtmır. Belə bir fikir də var. Təbii o daxildən o inanc lazımdır, inanmaq lazımdır. Allah Taala hər bir ürəyə o istədiyi nədirsə onu nəsib eləyir. Geci tezi var, sadəcə səbr eləmək lazımdır. Allah Taala ilə oruç tutmağın özünün də bir səbrin, insanın o nəfsinə sahiblənməkdir. Nəfsinə səbri çatıb o nəfsinə iradə möhkəmliyi ilə bağlıdır, bəli. Sahiblənmək bu özü də elə hardasa, yəni səbrin sınağa çəkilməsidir. Bəli. Bəs yerə demirlər ki, orucun mənəvi faydalarından biri də odur ki, o insan bədənin dünya nemətlərindən, ruhunu isə dünya qayğılarından azad edir. Təcrid edir, bəli. Bir neçə müddətli təcrid edir və bugün də iftar vaxtı 18:40-dadır. Bəli, və bugün hava necə olacaq? Əziz dinləyicilər, bax indi sizin diqqətinizi həmin xəbərə yönəldəcəyik, təbii ki, keçiddən sonra. Günün hava məlumatı. Nəsə söyləmək istəyir. İndi mi danışaq? Danışaq. Deyir bir balaca səbirli olun da. Adə hara tələsirsən deyir. Jestlərlə, mimikalarla. Mən sakit oturmuşdum. Belə bir təklifim var. Bunu gərək baş redaktorumuzdan xahiş edək ki, bizi artıq dinləyicilər görür, artıq tamaşaçı qismində görürlər bizi. Bu rejissor otağına da bəlkə bir kamera qoysun. Onlar da görsünlər, hə? Xəbərləri yoxdur axı, onlar bizə nə söyləyirlər, nə deyirlər. Yox, ora gəzərimin gizli mətbəxidir, mətbəxin sirrini. Yox, mən bunu mütləq İstare İsmayıl'a danışacağam. O mətbəxi açmaq olmaz. Hava haqqında bəli, məlumata keçid alaq. Bugün hava şəraitinin əsasən dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə havanın çirkinli olacağı ehtimalı var. Bəli. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq və havanın temperaturu gecə 3-5 dərəcə isti olub artıq. Gündüz isə 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqinə gəlincə isə 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Bölgələrimizdə də hava şəraitinin bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Artıq səhər bəzi yerlərdə duman müşahidə olunur. Mülayim şərq küləyi əsəcək. Temperatura gəldikdə isə 8-13 dərəcə isti, dağlarda isə gündüz 3-8 dərəcə isti olacaq. Kaçacak olsan, sen bir güzel ceyran olsan, düzlere kaçacak olsan, ben bir mahir uçu olup bana sen yollarsam neylersen, ben bir mahir uçu olup bana sen yollarsam neylersen. Sen bir mahir ovçu olsan, beni yollayacak olsan, sen bir mahir ovçu olsan, beni yollayacak olsan, ben bir kızıl alma olup bana sandığa girsem neylersen, ben bir kızıl alma olup bana sandığa girsem neylersen. Sen bir kızıl alma olsan, sandığa girecek olsan, sen bir kızıl alma olsan, sandığa girecek olsan, ben bir paslı açar olup bana sandığı açsam neylersen, ben bir paslı açar olup bana sandığı açsam neylersen. Sen bir paslı açar olsan, sandığı açacak olsan, sen bir paslı açar olsan, sandığı açacak olsan, ben bezekli gelin oğlu bana sandığından çıksam neylersen, ben bezekli gelin oğlu bana sandığından çıksam neylersen.
gəlin olsan, sandıqdan çıxacaq olsan, mən bir gözəl oğlan olub bala səni alarsan neylərsən, mən bir gözəl oğlan olub bala səni alarsan neylərsən. Mən bəzəkli gəlin olsam, sandıqdan çıxacaq olsam, mən bəzəkli gəlin olsam, sandıqdan çıxacaq olsam, sən bir gözəl oğlan olub bana məni alarsan neylərəm, sən bir gözəl oğlan olsan bana məni alarsan neylərəm, Mən bir gözəl oğlan olub bala səni alarsan neylərsən, mən bir gözəl oğlan olub bala səni alarsan neylərsən. Ruhunuzu okşayan ses dalgaları. Azerbaycan Radyosu 105 FM'de. 105 FM'de. Bəli, gəzərim davam edir. Azərbaycan Radiosunu dinləyirsiniz. 105 FM dalğasında studiyada Sədaqət və Fəriddir. Və biz deyirik ki, su çərşənbəsidir. Çərşənbəniz mübarək olsun. Təbii ki, bununla bağlı bizim sizə çatdıracaqlarımız olacaq. Bir qədər danışaq su çərşənbəsindən. Çünki su çərşənbəsi bayrama artıq hazırlıqların başladığı bir dövrdür. Yəni bu çərşənbədə Allah Taala ilk olaraq yəni belə deyirlər ki, Tanrı ilk dəfə suyu yaradı və buna görə də ilk çərşənbə məhz su çərşənbəsi kimi qeyd olunur. Hətta bəzi mənbələrdə bilirsiniz də su çərşənbəsini necə adlandırırlar. Artıq bunu biz balacalıqdan bilirik. Əzər çərşənbədir, gül çərşənbədir. Bunu düzdür balacalıqdan yox, bir neçə ildir bilirəm. Gül çərşənbəni sonradan yəni öyrəndim, bildim. Ondan sonra sular Novruzu da deyirlər. Belə bir deyim də var. Nə maraqlıdır. Su çərşənbəsinə. Bu ümumiyyətlə belə deyək də ümumi götürülmüş bir addır, amma çox maraqlıdır ki, müxtəlif bölgələrimizdə də müxtəlif cürə də səslənir. Elə misal üçün nəinki su çərşənbəsi olsun, digər çərşənbələri də müxtəlif adlarda da adlandırırlar. Bax elə həmin tamaşaçılardan xahiş eləyərək ki, bizim YouTube səhifəmizə yazsınlar, görək onlar necə adlanır. O da bizim üçün də maraqlı olar. Və su çərşənbəsindən danışmışkən məqamları var ki, onlara da toxunmaq lazımdır ki, su və su mənbələri təzələnir, arxlar qaydaya salınır, su hövzələrində abadlıq işləri görülür bu bayram ərəfəsində və su ilə bağlı müxtəlif şənliklər keçirilir. Su çərşənbəsi suya tapınma inamı ilə bağlıdır. Hələ gün doğmamışdan hamı su üstünə gedir, əl-üzünü yuyur, bir-birinin üzərinə su çilir, su üstündən atlanır. Su aydınlıqdır da, paklıqdır. Bu məqamları mən nəyə görə xüsusilə vurğulayıram? Çünki bu bizim dədə-babadan bizə ötürülən bir mirasdır, bir adətdir, bir yadigardır. Təbii ki, biz də onu qoruyub saxlamalıyıq. Bizim üzərimizə düşən vəzifə odur ki, elə efir vasitəsilə bax bunu aşılayaq, bu missiyanı yerinə yetirək və bu adətləri qoruyub saxlayaq. Yeni nəslə, gənc nəslə də bu adətləri bir növ efir vasitəsilə çatdıraq. Onlar da yaşatmalıdır. Adətən bəzən onlar yeni nəsillər danışırlar ki, indiki adətlər filan o dərəcədə bəyənmirlər, amma yox, elə adətlər var ki, mütləq və mütləq onu qoruyub saxlamalıyıq. Sözünə qüvvət Fərid. Bir var biz danışaq, bir də var bu ümumiyyətlə su çərşənbəsi haqqında onun kökünü araşdıran, araşdırmacı, təhlil edən araşdırmacı, folklorşünas danışsın. Beləliklə eşidirik folklorşünas İlhamə Qəsəbovanın fikirlərini. İlk çərşənbəmiz su çərşənbəsidir. Müxtəlif bölgələrdə təbii ki, su çərşənbəsinə müxtəlif adlar. İlk çərşənbə, əzəl çərşənbə, birinci çərşənbə, çıvrıqçı, cıdırçı, xəbərçi və eləcə də su çərşənbəsi deyilir. Su çərşənbəsində böyüklərimiz keçmiş zamandan axar suyun üstünə gedərdilər və çaydan su götürərdilər. Öncə çaydakı suyun sahiblərinə salam verərdilər və o suyun oyanmasını gözləyərək, öz vaxtında vədəsində getdiklərini bilərək o sudan götürüb gətirərdilər. Evdəki köhnə suları tamamilə tökərdilər ağacın dibinə və yaxud da təmiz olan bir yerə. Su çərşənbəsində insanlar bir-birinin üstünə su çeləyir ki, onların ağırlıqları, xəstəlikləri, azarları, bezarları getsin. Xəstələrin üzərinə su çeləyərlər, evin eşiyin küncünə, bucağına su çeləyərlər. Hətta həmin gün xəmir yoğurardılar keçmiş zamanda. Heyvandarlıqla məşğul olanlar pendir üçün, maya tutmaq üçün o mayadan, bu sudan istifadə edərdilər. Təbii ki, su çərşənbəsi həm də paklanmaq,
arınmaq, durulmaqdır, təmizlənməkdir və bu mənada insanlar evlərini, eşiklərini və özlərinin canlarını, bədənlərini də təmizləyib, arılayıb, duruluyurdular. Çərşənbəniz mübarək olsun. İnanıram ki, bu çərşənbə hamı üçün ruzi bərəkət, bolluq gətirəcək və bu bayramın coşqusu elə bugündən başlayacaq. Çalı yaşıq telli sazı, salamlasın könlüm yazı. Çalı yaşıq telli sazı, salamlasın könlüm yazı. Bülbüllerin hoş avazı, bir yaz geldi, yaz geldi. Bülbüllerin hoş avazı, bir yaz geldi, yaz geldi. Çemenlerin mehnebesi, çobanların tek sesi. Kemerlerin nefesi, çobanların tüter sesi. Karanbuşların gelmesi, değil yaz geldi, yaz geldi. Karanbuşların gelmesi, değil yaz geldi, yaz geldi. Elimize bahar geldi, gönlümüze bahar geldi. Bahar geldi, yaz geldi, bahar geldi, yaz geldi. Tabiate işime geldi, naz geldi. Gel gel gülüm sevgilim, gül gülüm sevgilim.
5 FM'də Gəl səhəri Gəl səhəri Gəl səhəri Gəl səhəri Günleri saymaqla bitmir heç kədər İldən ilə günlərim keçir ədər Olub keçənləri düşünsəm əgər Gözlərim dolar yenə ağlaram mən Günləri saymaqla bitmir heç kədər İldən ilə günlərim keçir ədər Olub keçənləri düşünsəm əgər Gözlərim dolar yenə ağlaram mən Artıq yetər dost, bilirəm söz boş Söyləyir hər keçən bunları sən də boş ver Həyat sənindir, onu sevindir Ona hakim ol, qərarını sən özün ver Düşünmə ki sabah nə olar yenə Bugününü itirib etmə belə Həyat gözəldir, həyat sənindir Ona hakim ol, onu sən sevindir Sən dünyanın ən xoşbəxt insanısan Sevən üçün ən gözəl sevgilisən Gözəl insansan, gözəl bir dostsan Həyatının qədrini sən bugün bil Azərbaycan radiosu 105 FM-də. Günləri saymaqla bitmir heç kədər İldən ilə günlərim keçir ədər Olub keçənləri düşünsəm əgər Gözlərim dolar yenə ağlaram mən Artıq yetər dost, bilirəm söz boş Söyləyir hər keçən bunları sən də boş ver Həyat sənindir, onu sevindir Ona hakim ol, qərarını sən özün ver Düşünmə ki sabah nə olar yenə Bugününü itirib etmə belə Həyat gözəldir, həyat sənindir Ona hakim ol, onu sən sevindir Sən dünyanın ən xoşbəxt insanısan Sevən üçün ən gözəl sevgilisən Gözəl insansan, gözəl bir dostsan Həyatının qədrini sən bugün bil Düşünmə ki sabah nə olar yenə Bugününü itirib etmə belə Həyat gözəldir, həyat sənindir Ona hakim ol, onu sən sevindir Sən dünyanın ən xoşbəxt insanısan Sevən üçün ən gözəl sevgilisən Gözəl insansan, gözəl bir dostsan Həyatının qədrini sən bugün bil Həyatının qədrini sən bugün bil Bəli. Danışır Bakı düz 100 ildir ki, Danışır Bakı Azərbaycan radiosu və bu klassik ana məktəb təbii ki, yenilənən tərzdə.
Siz Gəzərimi dinləyirsiniz və bizim sizə çatdıracaqlarımız var. Bir neçə belə sosial şəbəkələr nələrdən yazır. Məsələn, hansı o yüksək jurnallar var da, o Nüfuzlu, özünü doğrultmuş. Bəli, jurnallardır ki, o jurnalların ara sıra statistik göstəriciləri olur. Onları sizin nəzərinizə çatdıracağıq. Məsələn, indi mən sizdən Punch'dan danışmaq istəyirəm. Bilirsiniz də, Punch satış rekordunu artıq qırıb. Bir müddət bundan əvvəl digər bir adını xatırlamadım. Çox eybəcər bir Labubu yadıma düşdü. Çox belə Onun instrumental adı var. Labubu, amma deyirlər Labubu, arxasında amma nələr yatır. Bəli. Sadəcə satış rekordunu deyirəm ki, bu bir müddət əvvəl yadınızda necə satılırdı. İndi də bu Punch satış rekordunu qırmağa başlayıb. Oyuncaqdan söhbət gedir. Yaponiyada bilirsiniz bunun bir qədər də açıqlamasını verim. Yaponiyada anası tərəfindən tərk edilən meymun balasıdır və Punch'ın yumşaq oyuncağı sosial mediada viral olmuşdu. Bundan sonra artıq göstəricilər nəyi deyir? Onu deyir ki, məsələn, Yaponiyada, ABŞ-də və Cənubi Koreyadakı ehtiyatların tükəndiyini açıqlayıb. Hətta bu oyuncağın və Türkiyədə də böyük məşhurluq qazanıb bu oyuncaq. Təsəvvür edin ki, bu oyuncağın qiyməti 600-700 TL'dir. Yəni 23-27 AZN arasında satılır. Çox maraqlıdır. Amma Bakıda görməmişik hələ ki. Azərbaycana ayaq açmayıb. Sözsüz ki, yaxın günlərdə ayaq açacaq, amma əbəs yerə deyilmir. Ən qəddar varlıq insandır. Nəyə görə? Çünki indi sən də məlumat verdin, onun çox belə kədərli bir taleyi var. Sözün həqiqi mənasında bu yaxınlarda da yeni bir video paylaşılmışdı ki, hansı ki yeni bir ana tapan Punch yenidən digər meymunlar tərəfindən belə deyək, döyülür, şiddətə məruz qalırdı və yenidən qaçaraq həmin o kuklasına tərəf doğru irəliləyirdi. Bunun belə bir kədərli taleyi var. Ümid eləyirik ki, xoşbəxt sonluqla bitər, belə deyək. Çünki heyvanlar, belə deyək də, o söz var, Allahın dilsiz, ağılsız canlılardır və bizim də o mərhəmət hissimiz onların üzərində olmalıyıq. Onların belə kədərli taleyindən sui-istifadə etməməliyik. Belə düşünürəm. Deyir, insanın yaxşı olduğunu bilmək istəyirsənsə, onda o ən ali, Allahın ona lütf elədiyi, ən vacib, deməli, xüsusiyyətlər var. Həmin xüsusiyyətlərdən biri onun mərhəmətli olmasıdır. Vacibdir ki, insan mərhəmətli olsun. Mərhəmətli olan insanın ürəyi geniş olur. Sözsüz ki. Yekunlaşdırdın? Bəli. Bir maraqlı məlumat da mən dinləyicilərin diqqətinə çatdırım. Hansı ki, bu mövzunun davamı olaraq bu yaxınlarda bir məlumat oxumuşdum və həmin məlumatı yenidən istəyərdim çatdıram. Söhbət nədən gedir? Orada da bir meymun taleyindən bəhs edir. 1988-ci ildə Sami Yugoslaviyada yerləşən bir zooparkdan qaçır. Söhbət meymundan gedir və onun da adı Sami olur və camaat küçədə meymunu görür, artıq qışqırmağa başlayır. Meymun qorxudan binanın damına qışqırır. O meymunu oradan aşağı endirmək uzun məsələ olur və yekunda endirən kim olur? Zooparkın müdiri. Zooparkın müdiri. Fəndə əl atır. İş ondadır ki, zooparkın müdiri adı da Vuk Boyeviç gəlir, həmin meymunla düz 1 saat söhbət edir. İndi hansı tərzdə söhbət edir, hansı işarələrdən istifadə edir? Sözsüz ki, meymun onu tanıyır, çünki yəni daimi olaraq baş çəkir heyvanlara filan. Təxminən 1 saatlıq belə dırnaq arası, dırnaq içərisində söhbətdən sonra artıq o meymunu aşağı endirib zooparka qaytarmağa nail olurlar. Müvəffəq olurlar. Bəli, müvəffəq olurlar. Meymunlar haqqında da kifayət qədər filmlər var. Meymunlar cəhənnəmi. Yəqin ondan deyirsən. Ən acığım gələn filmdir. O filmi ümumiyyətlə qəbul etmirəm. Bilmirəm nəyə görə. Çəkilişindən acığım gəlir. Meymunların yəni bu yeni şiddətə məruz qalmasından, texnika ilə də hazırlanmasından heç xoşum gəlmir. Mənimki ənənəvi King Kongdur. Bundan ənənəvi. Uzun illərdir ötən əsrdən çəkilən filmlər müasir dövrdə də çəkilir, bəli. 2 dəfə, 3 dəfə 2-3 dəfə çəkilib. Bundan bir neçə il əvvəl də elə bir dovşan taleyi ilə bağlı maraqlı bir sosial mediada populyarlaşmışdı. Rabbit Ralph idi, səhv eləmirəmsə adı. Qısa metrajlı bir film demək olardı, hansı ki heyvanlar üzərində aparılan eksperimentlərdən bəhs edən bir film idi. Bildiyimiz kimi adətən bu eksperimentlər siçanlar və dovşanlar üzərində aparılır və həmin o eksperimentdə şiddətə məruz qalan dovşan öz taleyi haqqında məlumat verilirdi. Güya ki, sənin, mənim, bizim kimi səhər tezdən durur, işə gedir, işdə başına gələnlərdən danışır. Hansı ki, işdə başına gələnlər nədir? Orada insanların üzərində apardığı eksperimentdən iynələr filan vurulur, müxtəlif testlərdən keçirilir və çox bir kədərli bir film idi. Əslində hər birinin mahiyyəti var da, bir sosial çağırışdır bu, insanlara sosial çağırışdır ki, İnternet platformalarında var, bəli, baxarlar həmin insanlarda maraqlı gəlsə.
Mərhəmət hissi Zorakılığa yox deyirik. yox deyirik. Mərhəmət hissi heç vaxt qəlbimizdən əskik olmasın. Üstəlik də ki, bu xüsusi günlərdə müqəddəs Ramazan ayında deyirik və belə. Əziz dinləyicilər, elə bir çox danışdıq, hə? Söz ötürək musiqiyə. Musiqi redaksiyasının təqdim etdiyi mahnılardır. İndi keçidi alırıq. Hə, Kürsüm xanımın da adını da çəkeyim. Kürsüm Dadaşovanın tərtib etdiyi musiqilərdir. Dünya bilir bu həsrəti, qəlbimdəki məbəti. Dünya bilir bu həsrəti, qəlbimdəki məbəti. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Çoxmu çəksin bu həsrətim, ay dil bilməz məbətim. Çoxmu çəksin bu həsrətim, ay dil bilməz məbətim. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Ay göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Göylər yanır ulduz ulduz, dolanıram mən yuxusuz. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Ay heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Şəhər yenə qarışdı, yollarda yarışdı. Dalğanı tut gülümsə, bu səs sənə tanışdı. Bilirsən, yolda tək deyilsən. 105 FM-dəsən. Aktual məsələ. Bəli, aktual məsələ ilə davam edək. Nədir bu aktual məsələ? Artıq hardasa 1-2 gün olar ki, bu mütəmadi olaraq, yəni dillərdə dolaşan bir məsələdir və həm də onu vurğulayaq ki, biz nəyə görə bu məsələyə toxunduq? Çünki adi sıravi vətəndaşların hələ də tərəddüdlə yanaşdığı bir məsələdir. Tam başa düşmürlər. Baxmayaraq ki, bir neçə dəfə ekspertlər bu haqqda da məlumat veriblər. Söhbət nədən gedir? Deməli, kompensasiyaların ödənilməsi ilə bağlı qərar var. Bu Konstitusiya Məhkəməsinin iş
işçilərə əlavə kompensasiyaların ödənilməsi ilə bağlı qərardır ki, əmək müqaviləsinə xitam verilərkən işçiyə bütün iş illərinin istifadə etmədiyi məzuniyyətlərinə görə kompensasiya ödəniləcək. İndi bu kompensasiya kimlərə ödəniləcək, hansı şərtlərlə? Bəli, məsələ budur. Və bununla bağlı biz ekspertimizdən bir mütəxəssis rəyi almışıq. Fərid, söhbət Vüqar Bayramovdan gedir. Onu eşidəcəyik. Görək o ətraflı danışacaq bu məsələ haqqında. Əvvəlki dövrlərdən çox müşahidə edilən çətinliklərdən biri vətəndaşların, yəni işçilərin işdən ayrılan zaman istifadə etmədikləri məzuniyyət günlərinə görə ödənişin ala bilməməsi ilə bağlı idi. Vətəndaş müəyyən bir dövlət və ya özəl sektorda çalışır, xüsusən bu özəl sektorda müşahidə olunurdu. Məzuniyyətdən istifadə etmir və ya tam olaraq istifadə etmir. Bəzi ziyanlı sektorlarda isə məzuniyyət müddəti daha çoxdur. Yəni nəzərə alsaq ki, adi sektorlarda bu orta hesabla 21 gündürsə, digər sektorlarda, xüsusən zərərli iş hesab olunan sektorlarda çalışan vətəndaşlarımız üçün burada günlərin sayı daha çoxdur. Və nəticədə bəzi hallarda vətəndaşlarımız məzuniyyətdən tam olaraq istifadə etmirdi və işdən çıxan zaman və ya əmək müqaviləsinə xitam verilən zaman o istifadə etmədiyi məzuniyyət günlərə görə ödəniş əldə edə bilmirdi. Konstitusiya Məhkəməsinin yeni qərarına əsasən, əgər vətəndaş işlədiyi müddətdə məzuniyyətdən tam olaraq istifadə etməyibsə, əmək müqaviləsinə xitam verilən zaman o istifadə etmədiyi məzuniyyət günlərə görə əlavə ödəniş alacaq. Yəni bu o demək ki, işlədiyi müddətdə əgər vətəndaşımızın illik olaraq 21 gün məzuniyyət hüququ olubsa, onun bir hissəsi, məsələn 10 günlük istifadə etməyibsə və bir neçə il ərzində istifadə etmədiyi məzuniyyət günlərinin sayı 50 gün olubsa, bu halda vətəndaş işdən ayrılan zaman həmin 50 gün üçün məzuniyyət haqqı hesablanacaq və kompensasiya formasında vətəndaşa ödəniləcək. Nəticədə bu imkan verəcək ki, vətəndaşlarımız işdən ayrılan zaman istifadə etmədiyi məzuniyyət günlərinə görə kompensasiya ala bilsin. Bu təbii ki, əmək hüquqlarının qorunması baxımından vacibdir. Bu məzuniyyətdən istifadə etməyən vətəndaşlarımızın sosial baxımdan dəstəklənməsi və xüsusən də onların sosial hüquqlarının daha yaxından qorunmasına imkan yaradacaq.
Həyat necə də qəribədir. Bir-birinə çox doğma və yaxın insanlar, bir anın içində çox uzaq və yad insanlar olur. Amma necə mən istərdim ki yenə qayıtsın dəli hisslər, sənlə unudulmayan illər. Necə arzularam geri qayıtsın onlar. Yenə oyansın dəli hisslər, sənlə keçən sevdalı günlər. Həf etsin bizi sevgilim həsrətlilər. Nə qəşəngsən, nə gözəlsən, bir əsr sən əziz dost. Azərbaycan radiosu 100 il. Azərbaycan Radiosu 100 il və siz bilirsiniz ki, Azərbaycan Radiosunun 100 yaşı tamam olacaq bir neçə aydan sonra, amma artıq yəni biz bu belə deyim də yubileyin bir əsrin Bir parçasıyıq, hə? Bir parça. Neçə ildir? Neçə illik parçası? Yox, təbii ki 100 ilin yanında bizim o neçə ilin parçası olmamız çox cüzi qalar, az qalar, amma yəni amma sevinirsən. Sevinirsən ki, bir əsrin içində sənin də bir fəaliyyətin var. Sən də orada nələrsə görmüsən, sən də nələrsə şahidlik etmisən və ən yaxşı tərəfindən bilirsən, biri nədir? Burada o qədər böyük insanları görmüsən ki, insan doğrudan da qürur hissi, fərəh hissi keçirir və fikirləşirsən ki, 20 ildən sonra artıq mən ətrafda olan insanlara, öz tanışlarıma, dostlarıma danışa biləcəyim ən azı iş mühitindən xeyli söhbətlər var, maraqlı məqamlar var, haqqında danışacağım insanlar var. Bu sözün həqiqi mənasında çox yaxşı hisslərdir. Düzdür, biz əfsuslanırıq ki, elə korifeylər var ki, biz onları görməmişik. Elə korifiy, yəni diktorlarımız olub görməmişik, amma günü bu gün nəhənglər var. Həmin nəhəngləri biz görürük və onlardan bəhrələnirik. Şükürlər olsun. Allah candan sağ eləsin. Bəli. Əlbəttə ki, Azərbaycan Radiosu bir məktəbdir, bir örnəkdir və ona görə bu Şineldən hər kəs gəlib keçməlidir məncə. Ələnə gəlir, bir yerə gəlib çatır da. Bəli. Əziz dostlar, bir daha sizi salamlayırıq. Sabahınız xeyir, gününüz aydın olsun deyirik. Biz Sədaqət və Fərid verilişi sizin üçün təqdim edir. Artıq danışırıq. Biz özümüzü niyə təqdim etməyək? Danışırıq. 100 illiyin bir parçası yığsa, necə deyirlər, özümüzü də təqdim edək. Bizim səs rejissorumuz Qızqayət Camalova, görüntü rejissorumuz isə Ramazan Hümbətovdur. Həftənin ikinci günüdür, 24 fevraldır. Bugün Su çərşənbəsidir. Bayramınız mübarək olsun deyirik. Eyni zamanda bugün Ramazan ayının 6-cı günüdür. Allah tutulan oruçları qəbul eləsin. Bir daha xatırladaq ki, bugün Bakı vaxtı ilə iftar saatı saat 18:40-dadır. Buyur. Və su çərşənbəsində biz bayaq da vurğuladıq ki, bəzi yerlərdə ara bir yağış yağacaq, həm də bəzi yerlərdə yağış intensiv olacaq. Bu haqqda da məlumatınız olsun. Amma Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova həm də əlavə edib ki, bu yağıntılar nə vaxta kimi davam eləyəcək? Fevral ayının 25-i günorta saatına kimi yağışlı hava olacaq. Xəbəriniz olsun. Artıq 25-nə kimi. Fevral özünü heç belə fevral kimi göstərmədi. Yaxşı apardı özünü. Doğru. Məncə yaxşı apardı. Amma havaların belə keçməsi də hər halda Çıxarlıq edən həmişə mart ayıdır. Mart ayıdır, hə? Doğrudan, mart sözün həqiqi mənasında deyil, mart çıxdı, dərd çıxdı. Amma mart ayının ən gözəl xüsusiyyətlərindən biri bilirsən nədir? Biri yox, bir neçəsi bayramların olmasıdır. Birincin deyim də, məsələn, 8 mart beynəlxalq. Heç ağlıma gəlmirdi o 8 mart, 7 martdan sonra gələn gün, hə? Təbii ki, mən ona da gələcəkdim. Amma sən məni qabaqladın. Bəli, o bayramlardan biri də 8 martdır. Təbii ki, ona xeyli vaxt var. O barədə çox danışacağıq. Biz martdan danışdıq. Qadınların birinci beyinlərinə gələn nədir? 8 mart beynəlxalq. İndidən təbriklərimi çatdırım sənə. Çünki bəylər adətən diqqətsizdir. Sonra xanımlar deməsin, necə iş yoldaşırsan, hə? Onsuz da həmin vaxt Allahın quru təbrikini etmədin.
Belə. Biz bir neçə məlumat var. İstəyərdim onları dinləyicilərin diqqətinə çatdıraq. Çatdıraqmı, yoxsa musiqiyə keçid alaq? Bir söz süzdədir, özünüz bilərsiniz. Özümüz biləriksə yaxşı, onda çatdıraq bir neçə maraqlı, vacib məqamlardan biri. Nədir? Hə, buyur. Bu vacib məqamdır. Sən indi bəlkə də aktual bir məsələ deyəcəydin, amma söz çəkdi. Mən ona görə istəyirəm ardınca mən bu xəbəri deyim. Nəyə görə dedim? Çünki bu bayram əgər gəlirsə qarşıda, bayramlarda insanlar dincəlir. Dincəlmək üçün haralarasa üz tutur. İndidən artıq bron ediblər harda, yəni istirahət eləyəcəklər, hansısa məkanlara və yaxud da hara gedəcəklər planlaşdırıblar. Yaxşı yol, yaxşı istirahət. Sözüm onda yox. Bu birinci, bəli. Amma mütəxəssislər var və həmin mütəxəssislər kimlərdir? Məşhur səyahət bələdçiləridir. 2026 üçün onlar səyahət etməmələri tövsiyə olunan bir neçə deməli ölkəni siyahıya alıblar. Ölkədə rahat olun. Özdə qırmızı yerlər illik siyahısını tərtib ediblər. Bəli. Hansılardır? Məsələn, Keniyaya deyirlər ki, xüsusən Keniyada əslində gedirlər daha çox orada o turistik yerlər baxımından yerlərdə həm də ki qəbilələri görməyə, onların adət-ənənələrini belə müşahidə etmək. Canlı təbiəti belə görmək üçün ora üz tutanlar çoxdur, amma orada Mombasa şəhəri var ki, həmin şəhərə getməmələri tövsiyə olunur. Nəyə görə? Çünki orada deyirlər ki, zibillə doludur çimərliklər, yəni antisanitariya var. Ondan sonra xroniki tıxaclar var. Baxın, tıxaca ad qoyublar, xroniki tıxaclar. Necə olur xroniki tıxac? Yəni davamlı xəstəlikdir də orada tıxac problemi var. Xəstəliyinə tutulub da həmin şəhər. Çox təəccübləndim bu xəbərə, bəli. Hə, ora deyirlər ki, getməyin, olmaz. Ondan sonra məsələn Meksikadır, Kanar adalarıdır. Meksikanın Mekko şəhəridir hətta. Ora deyirlər ki, və bu günlərdə heç yaxşı hadisələr baş vermir həmin ölkədə. Ümumiyyətlə ora getməməyiniz məsləhətdir, bəli. Bəli. Bir də ki, Amerika Birləşmiş Ştatlarında Buzlaq Milli Park kimi məşhur bir yer var. Təbii ərazilərə səyahət, həmin əraziləri təbii ərazilərdir və orada səyahət etməmək tövsiyə olunur. Ora niyə? Yəqin vəhşi heyvanların filan hansısa bir hücumu filan gözlənilir. Ola bilər də, yəni Buzlaq. Buzlaqda niyə belə təəccübləndi? Ağ ayı filan, yəni orada nə ola bilər ki? Maraqlıdır. Mənim ən çox diqqətimi çəkən o Mombasadır. Mombasa hardasa nəsə xatırladı. Səhv etmirəmsə kral bəli, Şirdə, kral Şirdə. Yox, orada Munfasadır. Munfasadır, hə, oxşayır. Amma burada Mombasadır. Midedin axı. Yekunlaşdırdım məlumatı. Biz musiqi fasiləsinə keçid alaq. Yaxşı olardı ki, dinləyicilər də çox yormayaq. Sonra isə ondan sonra keçəcəyik ölkədə baş verən bir sıra vacib məlumatlar, faktlar var. Onları sizin diqqətinizə çatdıracağıq. Qurbanın olun günlər açıb fəsli bahardır. Bir laləyə bax, nərgisə bax, bir görünə xumardır. Qurbanın olun günlər açıb fəsli bahardır. Bir laləyə bax, nərgisə bax, bir görünə xumardır. Həsrətlilərin qəlbini sör, fəsli yetişdi. Mən bir dam məfsus ki, zirvəm yenə qardır. Həsrətlilərin qəlbini sör, fəsli yetişdi. Mən bir dam məfsus ki, zirvəm yenə qardır. Zirvəm yenə qardır. Kurban olun güller açıp fəsli bahardır. Bir lale bak, ne güzel bak, bir gönlüm vardır. Kurban olun güller açıp
Canla havestim bir fare yansa Şebi hicran kimi yansa Canla havestim bir fare yansa Şebi hicran kimi yansa Eşk ehli sen eşkinde sultan kimi yansa Yan leyli kimi mersen heyran kimi yansa Eşk ehli sen eşkinde sultan kimi yansa Yan leyli kimi mersen heyran kimi yansa Heyran kimi yansa Bir fare yansa Azərbaycan Radiosu 105 FM-də. Gəl səhərim davam edir. Siz Azərbaycan Radiosu 105 FM dalğasını dinləyirsiniz. Yeni qoşulan dinləyicilər varsa salamlayaq. Xüsusən arxasında olan dinləyicilərə səslənək buradan. Sağ-salamat gedin, ünvan başına çatın. Ümumiyyətlə hər kəsə bunu arzu edək ki, heç bir problemlə qarşılaşmasınlar. Sıxlıqda hal-hazırda paytaxtda müşahidə olunur. Tıxac. Bəli. Təəssüf hissi ilə bunu qeyd etməliyik, amma sıxlıqda, üstəlik də avtomobildə qalmısınızsa, nə etmək lazımdır? Yaxşı musiqi dinləmək lazımdır. Yaxşı bir söz-söhbətə yaxşı mənada qonaq olmaq lazımdır. İnformasiya əldə etmək lazımdır. Məlumat toplamaq lazımdır və bütün bunların hər birini necə əldə etmək olar? Təbii ki, 105 FM dalğasını dinləməklə. Eyni zamanda YouTube üzərindən baxmaqla, görməklə. Azərbaycan Radiosu Plus səhifəsinə abunə olun, orada Gəl Səhərimi dinləyin, Gəl Səhərimə baxın, qulaq asın. Belə, məlumatdan söz düşmüşkən, ölkə gündəmi ilə bağlı bir neçə vacib məlumatlar, informasiyalar var. Elə onları da dinləyicilərin diqqətinə çatdıraq. Həmin məlumatlardan vacibi nədir? Birin çatdırım. Dəniz kənarında tapılan quş cəsədlərində heç bir heyvan xəstəliyi aşkarlanmayıb. Bununla bağlı məlumat var. Artıq bir neçə gündür ki, bu sosial mediada daha qabarıq şəkildə videolar, faktlarla göstərilirdi. Amma artıq rəsmi açıqlama var. Bəli, rəsmi açıqlama olub. Deməli, Bakı, Abşeron və Sumqayıtda dəniz kənarı ərazidə tapılan quş cəsədlərində heyvan xəstəliyi aşkarlanmayıb. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Məlumatda deyilir ki, Bioloji Müxtəlifliyin Qorunması Xidməti və Aqrar Xidmətlər Agentliyinin əməkdaşları Bakı, Abşeron və Sumqayıtda dəniz kənarı ərazidə çöl quşlarının tələf olduğu əraziyə baxış keçir və müvafiq araşdırmalar aparılıb. Qurum məsələ ilə bağlı quş cəsədlərindən nümunələr götürərək laborator müayinələrə cəlb edib aparılan sınaqların nəticələrinə əsasən hər hansı xüsusi heyvan xəstəliyi halı aşkar edilməyib. Bununla yanaşı Xaçmaz rayonunun Niyazabad kəndi yaxınlığında dəniz kənarında quş cəsədlərinə rast gəlinməsi ilə bağlı yayılan məlumatlar aidiyyatı dövlət qurumları ilə birgə araşdırılır. Qida Təhlükəsizliyi Agentliyi diaqnostik nümunələr götürərək müayinələr keçirir və nəticələr yaxın zamanda açıqlanacaq. Başqa bir xəbərdə mən çatdırım. Bakı aeroportunda 3-cü terminal tikiləcək. Bu barədə məlumat var. Heydər Əliyev Beynəlxalq Aeroportunda uzun müddətli perspektivdə əsas strateji həll yeni terminalın inşasıdır. Bu barədə Bakı aeroportundan məlumat verilib jurnalistlərə və bildirilir ki, yaxın illər üçün əsas məqsəd hava limanının mövcud infrastrukturunun daha səmərəli istifadəsidir və buraxılış qabiliyyətinin artırılmasıdır. Belə, elə bir musiqini səsləndirir ki, qızqayət, bunun üzərində neysə oxumaq yaxşı olmasa, dinləyək, birlikdə dinləyək dinləyicilər. Bir yanmışız, alışmışız, vicdan olup karışmışız, ey küsmüşük, barışmışız, gel küsmeyek bundan sonra. Biz yanmışız, alışmışız, bir can olup karışmışız. Ey küsmüşüz, barışmışız, gel küsmeyek bundan sonra. Yüreklisin nəğməsi, yaysın elə öz səsini, görək ömrün zirvəsini. Yolu səni sala boşa çıxar yenə dağda. Hər söhbətə inanmağa tələsməyək bundan sonra.
eşkin terlibi bu illerden kalsın bir. Yaş olsa da 50 ya 100 gel küsmeyek bundan sonra. Yüreğindesin nəğməsini, yaysın elə öz səsini, görək ömrün zirvəsini. Yolun alır soğan zaman, boşa çok yine daha. Her söhbete inanmama, tələsməyək bundan sonra. Yolun sanır solan sana, boşa çıxar yenə dağa. Hər söhbətə inanmadan, tələsməyək bundan sonra. Yolun sanır soğan sana, boşa çok yine daha. Her söhbete inanmama, tələsməyək bundan sonra. Yolun sanır soğan sana, boşa çok yine daha. Her söhbete inanmama, tələsməyək bundan sonra. Tələsməyək bundan sonra. Yeni gün başlayır, şehir uyanır, sesler karışır, hayat canlanır. Dallanı tut, ritmi hisseler, seherin sesi. Bizimle, Gel seherim, bizimle, gel seherim, bizimle, gel seherim. bizimle. Gel Seherim. Bulaq üstə gəzən gözəl, əllərində gül oynasın. Ürəyimi üzən gözəl, oynayınca bel oynasın. Bulaq üstə gəzən gözəl, əllərində gül oynasın. Ürəyimi üzən gözəl, oynayınca bel oynasın. Haydi sen oynayınca bel oynasın. Ağ üzündə tel oynasın. Ay kız sen oynayınca bel oynasın. Ağ üzündə tel oynasın. Haydi sen oynayınca bel oynasın. Ağ üzündə tel oynasın. Ay kız sen oynayınca bel oynasın. Ağ üzündə tel oynasın. Ne karadır gözün ay kız, bir güneştir yüzün ay kız. Tükenmesin sözün ay kız, dodak gülsün dil oynasın. Ne karadır gözün ay kız, bir güneştir yüzün ay kız. Tükenmesin sözün ay kız, dodak gülsün dil oynasın. Haydi sen oynayınca bel oynasın. Ağzında üzünde tel oynasın. Ay kız sen oynayınca bel oynasın. Ağzında üzünde tel oynasın. Ay kız sen oynayınca bel oynasın. Ağzında üzünde tel oynasın. Ay kız sen oynayınca bel oynasın. Ağzında üzünde tel oynasın.
Yaddaşlarda bugün. Bəli, davam edirik dəyərli dostlar. Bugün 24 fevral tarixidir və yaddaşlarda bugün rubrikası ilə davam edirik. Təbii ki, təqvimdir bu. Təqvimdə kimi xatırlayacağıq? Taryel Vəliyevi. Bəli. Azərbaycan Dövlət Televiziyası Ədəbi Dram Verilişləri Baş Redaksiyasının baş rejissoru, Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin televiziya rejissoru kafedrasının müdiri professor Taryel Vəliyevi. Bugün onun doğum günüdür. Dünyaya göz açdığı gündür. Bəli, 1944-cü ildə İmişli rayonunda dünyaya göz açıb, orta təhsilini elə Bakıda alıb, ondan sonra artıq vacib bir məqamı vurğulamaq istəyirəm. Sən az əvvəl dedin ki, Azərbaycan Dövlət Televiziya və Radiosunda rejissor kimi fəaliyyətə başlayıb. Bu 1967-ci ilə təsadüf eləyir. Dövlət Teleradio Verilişləri Komitəsində radio rejissoru vəzifəsində birinci dəfə işə başlayıb. 72-ci ildən ömrünün sonuna kimi də televiziya rejissoru kimi fəaliyyətini davam etdirib. Və bu illər ərzində Taryel Vəliyev bir sıra televiziya tamaşalarının, sənədli filmlərin, dövlət tədbirlərinin, bayram proqramlarının quruluşçu rejissoru olub. Azərbaycan televiziya məkanında İlk çox seriyalı televiziya tamaşasının Aslan Qəhrəmanovun Səni axtarıram, bağışla, səndən xəbərsiz trilogiyasının quruluşçu rejissoru olub. Bəli. Bir də deyim ki, rejissor öncə yalnız birinci filmi çəkməyi planlaşdırıb, amma Səni axtarıram efirdə yayımlanandan sonra artıq tamaşaçıların çoxsaylı məktubları nəticəsində ardı arası kəsilməyib həmin məktubların və buna görə də ikinci hissə çəkilib, söhbət bağışladan gedir və beləliklə növbəti də üçüncü. Əslində biz Taryel Vəliyevdən danışanda onun çəkmiş olduğu, rejissoru olduğu bir neçə televiziya tamaşaları var. Qızqayıt səhv etmirəmsə müəyyən kadrlar indi səsləndirəcəyi, fraqmentlər səsləndirəcəyi dinləyicilər üçün. İmkan varsa da indi dinləyə bilərik. Bir ölkəm nə qədər uzun olsa, gəlib keçər hardan? Torxanadan. Baxı kimlərdəndir? Ailəsi kimdir? Atası neftçidir. Anası... Heç bilmirəm anası nəçidir. Bir də bunun nə dəxli var? Əsas odur özü yaxşı oğlandı, insan adamdır. Sən hardan bilirsən ki, o yaxşı adamdır, yaxşı insandır, hə? Necə yəni? Tanıyıram da. Çoktandır görünmürsünüz. Yəqin mən çağırmasaydım heç gəlməyəcəydiniz. Şöbəmizdə bir işçi var. O deyir ki, rəislərin gözünə nə qədər az görünsək, başımız bir o qədər salamat olur. Sizin bu qədər qorxaq olduğunuza inanmazdım. Vaxt keçir. İstəsək də, istəməsək də dəyişirik. Neysə, mən gedirəm. Mənim adımı siyahıdan pozun, özümü pis hiss eləyirəm. Yox, adınızı siyahıdan poza bilmərik. Çünki siyahını təqdim eləmişik. Bir də boyunlaşa bilməzsiniz. Bilərəm. Bilməzsiniz. Ərzə yazıb işdən çıxaram. İşdən çıxa da bilməzsiniz. Sizin bu cür danışmağa ixtiyarınız yoxdur. Var. Çünki hələlik siz bu institutda elmi işçisiniz. Bu nədir səndən soruşuram? Ailə bakın deyil, ben ne nədir? Sen hiç aerobikte görmüşsün. Orada, koy. Nenem göstermeyip, babam yemeyip. Ufak orada. Hamuş. Niye? Bu kimin aerobikası? Ha? Ne olup ki? Bizim aerobikası. Ha? Bizim bu yavruların. Ha? Buyur. Dadaş. Mühim de bizim sizin var. Sürünüş yası var benim. Aile vakitlerinde oynuyor, biz de oynuyoruz. Ne? Aerobikadan bizim
qarlı dağların ab havası gəlir. Azərbaycan Radiosunun Qızıl Fondunda saxlanılan o möhtəşəm tamaşalardan bəzi fraqmentlər dinlədik. Qızğayətə təşəkkürümüzü bildiririk. Bir-birinin ardınca radio tamaşa kimi Radio qeyd- tamaşa. Surxayzadə, Qəbul etsinlər. Elçin, sonra Yaşıl Eynəkli adamdan bəzi fraqmentləri biz dinləyicilərin ixtiyarına buraxdıq, dinlədik. Bir növ həmin illərə qayıtdıq. Sənin sözünə qüvvət, nostalji hissləri yaşadıq. Surxayzadə dedin. Bilirəm dinləyicilər də yəqin mənimlə razılaşar. Mən təkcə dinləyicilərdə xitab edirəm, amma izləyicilər də deyim də YouTube Vərdişdir, Bəli, hə, bu vərdişdir. Surxayzadə deyən kimi yada onun rəqsi düşür. Xatırlayırsınız Yaşar Nurinin rəqsi. Bəli, şap elə bilir, şufdadır. Özü orada çox gözəl rəqs eləmişdi. Bəli. Çox tam professional rəqsi olmuşdu. Bir neçə təbii ki televiziya filmlərində çəkilib, Yaşar Nuri, ondan sonra bizim filmlərimizdə çəkilib, amma sırf o rəqsini məhz Surxayzadə obrazında göstərib. Möhrünü vurub bəli, həmin Bəli. ifa ilə, bəli. Belə möhrünü vurmuş televiziya tamaşalarından qısa fraqmentlər dinlədik və yekun olaraq onu da bildirək ki, deməli Tariyel Vəliyev 24 aprel 2012-ci ildə vəfat edib, Bakıda vəfat edib. Allah qəni rəhmət eləsin. Quşlar bağça bağa girməzdən qabaq Bağbana elçilər heç göndərərmi Mənim şələr dağda boynum bükəndə Dumana elçilər heç göndərərmi Geçə mənə yağış yağanda səhər Otlara güllərə yağım deyərmi Ay ışığım yanağa düşəndə Qarala gözlərinə baxım deyərmi Deyərmi, deyərmi Qara gözlərinə baxım deyərmi Deyərmi, balam deyərmi Qara gözlərinə baxım deyərmi Qışı əridəmə hər yanda günəş Gəlin ya gəlməyim soruşmaz bahar Çiçək nəfəsilə körpə səsilə Gülüm ya gülməyim soruşmaz bahar Geçə mənə yağış yağanda səhər Onlara güllərə yağım deyərmi Ay ışığım ay yanağa düşəndə Qarala gözlərinə baxım deyərmi Deyərmi, deyərmi Qara gözlərinə baxım deyərmi Deyərmi, balam deyərmi Qara gözlərinə baxım deyərmi Deyərmi, deyərmi Qara gözlərinə baxım deyərmi Deyərmi, balam deyərmi Qara gözlərinə baxım deyərmi Qara gözlərinə baxım deyərmi Deyərmi, balam deyərmi Qara gözlərinə baxım deyərmi İdman xəbərləri. Mən niyə danışım? Kadrlarda var idim mən. İdmandırsa Fərid danışmalıdır. Qadırlarda vardım, rəqs edirdim. O idmanın, o musiqinin havasına düşmüşdüm. Çıxmaq olmurdu. Bəli, idman varsa mən də varam, eyni zamanda sədaqət də var. Niyə ayıraq?
Heç də ayırma. Çünki bu Mən də xanım idmandan xəbər deyə bilərəm sizə. deyə bilər. Bu xanım gecəsini gündüzünə qatır, gedir məhz Qarabağın oyununu stadiondan izləyir, amma ilk dəfə getdiyi qarşılaşma heç də nə bizim üçün, nə Qarabağ üçün, nə Azərbaycan futbolu üçün heç də uğurlu olmadı. Ayağım düşərli olmadı. Ayağım düşərli olmadı. Amma mən sənə bir söz deyim. Bəli. Stadionlardan ancaq konsertlərə getmişəm. Mən ümumiyyətlə konsertlərə, o stadionda keçirilən Bəli. konsertlərdə həm demək olar ki, getmişəm də, baxmışam. Amma ilk dəfə idi ki, mən futbolu izləməyə gedirdim. Gör neçə ildən sonra. Və mən başa düşdüm ki, mənim futbolu izləyib qavramam televiziya qarşısında daha yaxşıdır, daha rahatdır mənə. Nəinki orada. Orada yəni nə vaxt top vurulurdu, mən hələ tuta bilmirdim. Ona görə biraz çətinlik çəkdim. İş ondadır ki, orada 1-2 top da olmadı, 7 top oldu. 6-1. 7 top oldu, onu söyləyirəm. Necə oldu ki, onu istəyə bilmədin? Səni narahat edən nə oradakı atmosfer idi yoxsa? Yox, mən artıq 3-cü dəqiqədən sonra istəmədim baxım. Otur evində. Bəli, bəli. Qarabağdan söz düşmüşkən, gəl bu məlumatı mən çatdırım, sonra bir məlumata sən deyərsən. Bildiyiniz kimi ötən həftə artıq Qarabağ öz meydanında Tofiq Bəhramovun Respublika stadionunda Newcastle-la qarşılaşdı və hesab heç də yaxşı olmadı. 6-1 və artıq bu gün 24-ünə, 25-inə keçən gecə saat 12-25 olur da artıq. Bəli. Qarabağ Newcastle-la səfərdə qarşılaşacaq. St. James Park stadionunda görüş keçiriləcək. Hansı hakimlər oyunu idarə edəcək? Əgər onu da dinləyicilərin diqqətinə çatdırım. Görüşün baş hakimi İtaliyalı FIFA referisi Davide Massa olacaq. Ona həm yerlisi Filippo Meli və Stefan Alessio kömək edəcəklər. 4-cü hakim funksiyasını isə Luca Pairotto yerinə yetirəcək. İstənilən halda Qarabağa biz uğurlar arzu edirik. Artıq demək olar ki, hər şey yekunlaşıb. Qarabağın Avropa səfəri, Avropa liqasında, Sovet Çempionlar Liqasına gedir, belə deyək. Artıq işi yekunlaşıb. Yəni növbəti inşallah amma bu böyük bir mövsümdən bəli. Bura kimi yəni gəlib çıxmaq bu Sözsüz ki, böyük bir qələbədir. Bütün Qarabağ azərkeşlərini bu münasibətlə təbrik etmək istəyirəm ki, yavaş-yavaş biz ildən ilə doğrudan da bir addım önə gedirik, bir addım önə gedirik və inşallah ki, bu davamlı uğurlar olacaq. Mən isə istəyirəm əfsanəvi futbolçu Anatoli Banişevskidən danışım. Söhbət Neftçinin məhz bu futbolçuya 9 nömrəli formasının əbədiləşdirilməsindən gedir. Bu dünən bilirsiniz ki, Banişevskinin doğum günü idi və klubdan verilib bu barədə məlumat. 2026-2027-ci il mövsümündən etibarən komandanın 9 nömrəli forması Banişevskinin xatirəsinə istifadədən götürüləcək. Ruhu şad olsun. Judo ilə bağlı bir məlumat da çatdırım, sonra keçid alaq musiqi fasiləsinə. Azərbaycan judoçuları Özbəkistan paytaxtı Daşkənddə böyük dəbilqə turnirində iştirak edəcək. Yarış Beynəlxalq Judo Federasiyasının təqviminə əsasən fevralın 27-sinə martın 1-də dək davam edəcək, baş tutacaq. Turnirdə kişilərdən ibarət yığma baş məşqçi Richard Trautmann, böyük məşqçilər Elçin İsmailov, Robert Kravçik, qadınlardan ibarət milli isə baş məşqçi Amina Abdelatif və məşqçi İmamverdi Məmmədovun başçılığı altında 12 çəki dərəcəsində 19 judoçu, 12 kişi, 7 qadın ilə təmsil olunacaq. Judoçularımıza da uğurlar arzu edirik və Dünya Turu seriyasında keçirilən yarışda Azərbaycan Judo Federasiyasının Hakimlər Heyətinin üzvü A kateqoriyalı beynəlxalq dərəcəli hakim Nazim Umbayev ədalət təmsilçiləri arasında da yer alacaq.
Bəli, insana ruh verən vasitələr çoxdur. Həmin vasitələrdən biri təbii ki, musiqilərdir. Musiqilər bilirsiniz də ruhun qidası hesab olunur. Mənəvi zövq verir insana. Amma insanın gözünü oxşayan başqa elementlər də var, faktorlar var. Bu faktorlar rənglərdir. Nəyə görə deyirəm rənglər? Çünki bahar da gəlir. Bahar gələndə artıq təbiətin oyanışı deməkdir və birdən-birə boz, ala bu rənglərdən pasiv rənglərdir də olar. Pasiv rənglərdən birbaşa aktiv rənglərə keçirik. Təbiət yaşıllaşır. Birinci o yaşıl rəng var. O avtomatik olaraq insanın belə əhvalını da dəyişir də. Bəli, əlbəttə əhvalını dəyişir də. Və təbiətin oyanışı məhz rənglərin də həm də bir-biri ilə harmoniyası deməkdir. Bunları bilmək maraqlıdır rubrikasına keçid alacağıq və rənglərdən sizə çatdıracaqlarımız olacaq. Tarix. Elm. Sanat. Təbiət. Yerdən kosmosa dək. Bunları bilmək maraqlıdır. Aha, rənglərdən danışaq. Dəli qırmızı sevər deyirlər. Onda qırmızıdan başlayım. Dəli deyiləm. Yaxşı da artıq gətirmədin. O bir el sözü var da. Necə idi? Yox, o deməyim də. Qulağıma denə heç kəs eşitmir. Narahat olma. Bir dinləyicilər də tamaşaçılardır. Narahat olma elə şeylərdən. Dəli qırmızını sevər, ardını dinləyicilər də bildi. Əslində rənglərlə əlaqəli bir şeydir. Qırmızı amma rəngdə. Elə kəlmələr var ki, o kəlmələr etikadan kənar kəlmələrdir. Ona görə istifadə etməyək. Bir söz dəlinin alternativi də əslində sadəcə olaraq, yəni xoş Mən deyil. bilsəydim bu qədər fəlsəfiyə sən gedəcəksən, heç bu məsələ deməzdim. Nəyə görə deyirəm? Çünki bunun da bir əslində sınanmış, ötürülmüş, belə deyək də, o illərin təcrübəsindən gələn bir sözdür. Əbəs yerə deyilmir. Nəyə görə? Çünki bax, qırmızı rəng daha çox enerji, həvəs və belə qüvvət simvoludur. Onu sevən insanlar adətən belə enerjili olur, həyat dolu, liderlik xüsusiyyətlərinə malik olur. Məhz elə bu yoldan çıxaraq həmin söz yəqin ki, bugünkü gündə məsəl kimi səslənir. Qırmızını sevənlər. Həm də rənglərin psixologiyasıdır. Bu əslində biz danışırıq, amma rənglərin insana təsiri var da, bilirsiniz, insan psixologiyasına təsiri var və insan xarakterini hardasa açır həmin rənglər. Məsələn, bax, indi sən boz geyinmisən, mənsə qara geyinmişəm. Boz və qırmızı. Mən zarafat elədim. Yenə deyir, dəlinin biri quyuya daş atdı məsələdir. Yavaş-yavaş söz təsdiqini tapır. Boz, bilmirəm, burada deməli... Siyahı da var ya yox? Boz rəng stabilliyin göstəricisidir, amma qara rəng elegantlığın göstəricisidir. Deməli, qara rəng nədir? Gücdür və avtoritetin rəmzi hesab olunur. Bu rəng müstəqillikdir, qüvvət və ciddiyyəti ortalığa qoyur və qara rəngi sevən insanlar deyirlər ki, əsasən daha ciddi olurlar, özünə inam onlarda yüksəkdir və bir də müstəqil olmağı çox sevirlər. Bu faktdır, yoxsa özündən deyirsən? Məhz qara geyindiyinə görə deyirsən? Yox, faktdır. Nə bilim, biraz belə çox oldu. Yəni bir növ özümü vəsf elədim burada. Təbii ki, bunların hər biri zarafatdır, amma əbəs yerə də bu rənglərin insan psixologiyasına təsiri və onların xarakterik xüsusiyyətləri, yəni əbəs yerə deyilmir, çünki bu araşdırılır və öz təsdiqini tapır. Sonra digər maraqlı rənglərdən hansı ki, daha çox sevilən və insanların istifadə etdiyi rənglər var ki, onlardan da bir neçəsini sadalayaq. Yəni ki, maraqlı olar. Mavi rəngdir. Mavi rəng təbiətdə rast gələn, ən azı başımızı göyə qaldırıb gördüyümüz rəngdir. Məncə huzurdur da mavi. Sakitlikdir, sözün həqiqi mənasında. Elə məhz mavi rəng də buna görə sülh və sakitliyi təmin edir, sabitliyi də təmin edir, belə deyək. Və bu rəngi sevən insanlar adətən sadiq olurlar, etibarlı və məntiqli olurlar. Çünki məncə onlar çox həm də həssas insan olurlar, mavi rəngi sevənlər. Həssas insan olurlar, yəqin həm. Ola bilər, bəlkə də, nə bilim. Ağdır, mavi rəngdir, bunlar həssasdır. Narıncı rəngi çox da sevənlər
var. Məsələn, Sitarə xanım o narıncı rəngi sevir. O maraqlı rənglər hər zaman o istifadə edir. O da Doğrudan da çox sevirəm. enerji ötürən rəngdir, narıncı rəng. Və o həyəcanın simvolu hesab olunur. Bu rəng daha çox əyləncə, macəra sevənlərin rəngi hesab olunur və bu rəngdən istifadə edən insanlar daha çox sosial həyatda da tez adaptasiya olan insanlardır. Yeni fikirlərə açıqdırlar, novatordurlar, bəli. Rənglər və sağlamlıq fikirləşərsiniz ki, nə əlaqə? Amma bir əlaqə var. Çünki rənglərin sağlamlıq üzərində müsbət və yaxud da ki, mənfi tərəfləri ola bilər. Hansı ki, mavi və yaşıl kimi rənglər stressi azaltmaq və sakitləşdirmək üçün istifadə olunan bir rəngdir. Adətən biz bunu hansısa, misal üçün ofislərə, hansısa belə deyək, bəzi iş mühitində olsun, bəzi otellərdə olsun, görürük bu rəngləri. Bu insanı sakitləşdirir, insanı söyləndiyi kimi huzur verir. Amma qırmızı və sarı rənglər o dərəcədə istifadə olunmur. Bu artıq insanda bir növ qıcıq yarada bilər. Belə bir bilmirəm indi, amma hər halda təsir edir. Sağlamlıq baxımından mütəxəssislərin rəyi nəticəsində əldə olunan bir informasiyadır. Sözünə qüvvət, məsələn, xəstəxanalarda bilirsiniz ki, xəstənin sakit olması lazımdır və əgər fikir verirsinizsə, mavi rəngdə, ağ rəngdən istifadə olunur divarlar. Amma psixoloji durumu çətin olan insanların müalicəsində daha çox yaşıl boyadan istifadə edirlər. Künd rənglərə belə. Adətən biz bu misalları çəkən zaman dinləyicilər, tamaşaçılar belə deyə daha dəqiqsə yaxşı olar. Onlar bəlkə də bizim üzümüzdə həmin o simanı, fikri görürlər ki, biz də düşünə-düşünə bu misalları çatdırırıq. Çünki özümüz də müşahidə edirik. Bax, sən söylədin xəstəxanalar, getdiyimiz digər yerlər, görürsən ki, hə, doğrudan da belədir. Sən demə rənglərin bizim həyatımıza nə dərəcədə təsiri varmış. Biz fərqində deyilik, amma fakt kimi ortalığa qoyanda, çatdıranda artıq onda başa düşürsən. Bu həyatda hər şeyin bir nizam, intizamı var. Bəli. Bu nizamı, intizamı saxlayan bizim rejissorumuzdur, qız Qayıtdır. Deyir ki, musiqiyə keçməliyik. Keçək. Boyu uzun, beli ince,
peşman olsan da axtarma məni. Odlanıb yansan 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 da axtarma məni. Bizimle 105 FM var. Bəli, 11 ayın sultanı müqəddəs Ramazan günündə, Ramazan gününün 6-cı günüdür Ramazan təqvimində və bu gündə yenidən xoş gördük əziz dinləyicilərimiz, izləyicilərimiz sizləri və bu gün eyni zamanda su çərşənbəsidir. Su çərşənbəniz də mübarək olsun deyirik və əziz dinləyicilərimiz belə bir sujetə keçid alacağıq. Söhbət nədən gedir? Bir müddət əvvəl deyirdilər ki, may ayında toy etmək olmaz. Belə bir nə idisə belə bir inanc vardı, amma sonradan yavaş-yavaş bu inanc da aradan qalxdı və may ayında toyun əslində olmaması hardasa belə deyim də biraz bədbəxtlik gətirə bilər. Belə bir inanc var idi. Ona görə may ayında etmirdilər. Amma sonradan bu artıq bütün stereotipləri qırdıq və may ayında da toy olur. Bir də Ramazan ayında toyun olub olmaması məsələsi gündəmdədir və bu haqda sujetimiz var. Sujetimizdə mütəxəssislər fikir bildirir, mütəxəssis rəyi var və Ramazanda toy olar, olmaz, məqbuldurmu, yoxsa qeyri-məqbul? Gəlin işləyək. 11 ayın sultanı olan Ramazan ibadət, səbr və mənəvi saflaşma dövrü kimi qəbul olunur. Ramazan ayı el şənliklərinin təşkili ilə bağlı müzakirələri yenidən gündəmə gətirir. Müsəlmanların müqəddəs hesab etdiyi bu ayda toy və digər el şənliklərini etmək nə dərəcədə məqsədə uyğundur? Bu bayram müqəddəs bayramdır. Ona görə də heç bu bayramda toy eləmək düzgün deyil. Yaxşı baxıram. Əgər iftardan sonra olsa, əlbəttə gedərəm. Ramazan ayında toy eləyənə pis baxıram. Ümumiyyətlə dəvət alsız gedərsiniz? Xeyr, getmərəm. Fikirlər müxtəlifdir. İlahiyyatçılarsa deyirlər ki, Ramazan əslində toy bayramı ayıdır. Bu ayda ən gözəl işlərimizi, gözəl günlərimizi görmək, etmək əslində böyük bir səvabdır. Xüsusilə toylarımızı, nikahlarımızı bu aya salmaq mümkündür. Lakin şərtləri qorumaq şərti ilə. Belə ki, məlumdur ki, əgər toy olacaqsa, toyun yemək, içmə məsələlərini iftar zamanına salacaq. Ən gözəl vaxtdır ki, iftarlı ağızlarla toy sahibinə və yaxud da bəyə, gəlinə dualar edilsin. Şadlıq evlərində isə vəziyyət fərqlidir. Bəzi ailələr bu ayda mərasimləri təxirə salır, bəziləri isə daha sadə formatda keçirməyə üstünlük verirlər. Elə bu ayda əksər şadlıq evlərində menyularda dəyişikliklər olunur və müəyyən endirimlər təklif edilir. Müraciət edib toy eləsələr, biz yəqin ki, qiymətləri nəzərə alarıq. Toylar demək olar ki, olmur. Bəlkə onlar bir-iki dənə kooperativ tədbirlər olur. Bir sözlə, Ramazan ayında el şənliklərinə məhdudiyyət və ya qadağa qoyulmur. Əsas məsələ israfçılığa yol verməmək, şənlikləri bu ayın mahiyyətinə uyğun şəkildə təşkil etməkdir. Bəzəyi şəfəqdəndir ləcəyi çölləri zərif qızı güllərindən ulduzu açılmış süfrələrdə yerin görürlər hər an zəfəran ay zəfəran açılmış süfrələrdə yerin görürlər hər an zəfəran ay zəfəran güneşin gülə dönmüş ateşi sen odusan baklavanın halvanın nakşı sen dadsan baklavanın halvanın nakşı sen dadsan lezzet isen koreyin etri isen
çöreğim zəfəran ay zəfəran Ləzzət isən, xörəyin, ətlisən, çörəyin zəfəran ay zəfəran Azərbaycan Radyosu'nun Qızıl Fondu. Bahar yanar, baş üstündə yerin var Qız gəlirin əlində tamın bir az da artar Səni harda itirsən toy evində taparam zəfəran ay zəfəran Səni harda itirsən toy evində taparam zəfəran ay zəfəran Güneşin güle dönmüş Ateşi sen odusan Pahlavanın halvanın Nakşı sen tatsan Pahlavanın halvanın Nakşı sen tatsan Lezzet isen kureyin Etrisen çöreyin Zəfəran ay zəfəran Lezzet isen kureyin Etrisen çöreyin zəfəran ay zəfəran Güneşin güle dönmüş Ateşi sen odusan Pahlavanın halvanı Nakşı sen tatsan Pahlavanın halvanı Nakşı sen tatsan Lezzet isen koreyin Etrisen çöreyin Zəfəran ay zəfəran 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 Səhərin səsi 105 FM-də %105 FM dalğasından yenidən hər birinizi salamlayırıq əziz dostlar, əziz dinləyicilər. Sədaqət Rauf qızı və Fərid Məmmədov heç yerə getməyib, burdadır. Sevgi ilə, eşq ilə, məhəbbətlə, istəklə, arzu ilə yenidən sizinlə mikrofon qarşısındadır. Artıq verilişimizin ikinci hissəsini də yavaş-yavaş bitirməyinə az qalıb, amma kifayət qədər bir vaxtımız da var ki, bu vaxtdan biz səmərəli istifadə edək. Bizi yəqin hər yerdə dinləyirlər, sözsüz. Bunu dinləyicilərin, tamaşaçıların mesajlarından duyuruq, görürük. Dağda, bağda, şəhərdə fərqi yoxdur. Maşında dinləyənlərə səbir arzu edirik. Çünki ənənəvi bir haldır. Megapolisdə yaşayırsansa, sıxlıqda, tıxacda qalmaq ehtimalın daha çoxdur. Həm də bəzi yollar var, həmin yollarda da hərəkət tam məhdudlaşdırılıb. Bu artıq 23 fevral, yəni dünən axşam 11-dən, gecə saat 11-dən həmin vaxtdan deməli məhdudiyyət qoyulub, tam hərəkət dayandırılıb. Hansı yollardır? Sabunçu rayonudur. Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsinin Qaçaq Nəbi küçəsindən Nizami rayonu Məmmədəli Şərifli küçəsinə kimi olan hissədir ki, orada nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılıb və bu barədə də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat verib və bildirilir ki, 25 fevral axşam saat 8-ə kimi həmin ərazidə təmir işləri aparılacaq və həmin vaxta kimi də, yəni sabaha kimi, axşama kimi deməli məhdudiyyət olacaq. Sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları
əslində gözlənilir və qeyd olunan müddət ərzində hərəkət istiqamətlərinə uyğun olaraq təbii ki, tapsalar alternativ yollardan istifadə etsinlər. Elə bunu gözləyirdim. Tapsalar bizə də yazın, bizə də deyin, biz də istifadə edək. Digər bir məlumat ondan ibarətdir. Yaxşı bir xəbərdir. Araz çayı üzərində Ağbənd və Kəlalə məntəqələrini birləşdirən avtomobil körpüsünün tikintisi artıq başa çatdı və sərhəd gömrük infrastrukturunun inşası tamamlandıqdan sonra körpünün istismara verilməsi nəzərdə tutulur. Bunu Baş naziri müavini Şahin Mustafayev Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında iqtisadi, ticarət və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının 17-ci iclasında çıxışı zamanı bildirib. Sözü gedən layihə Şərqi Zəngəzur iqtisadi rayonu Naxçıvanla ən qısa və səmərəli marşrutla birləşdiriləcək. Eyni zamanda Fars körfəzi ilə Qara dənizi əlaqələndirən əlverişli avtomobil marşrutunun mühüm tərkib hissəsini təşkil edəcək. Gel Seherim.
davam edirik və bugün belə deyim, səbəbkar rubrikamız da var və Aha. səbəbkar rubrikasında xalq artisti Səkinə İsmailovanı istəyirik təbrik edək kollektivimiz adından, ümumiyyətlə rəhbərliyimiz adından. Çünki Səkinə xanımın yubileyidir və o Azərbaycan mədəniyyəti üçün çox töhfə verib. Bəli. Azərbaycan muğamının dünya maştabında tanınan sənətkarlarımızdan biridir. Və Fərid, mən onun haqqında bir neçə məlumat oxudum, ümumiyyətlə müsahibələrinə qulaq asdım və müsahibələrindən birindən balaca bir çıxarış etmişəm. İstəyirəm onu da çatdırım dinləyicilərimizə. Deyir ki, bu özünün yəni fikirləridir. Birdən mənə sual verirlər ki, siz bu xoşbəxt qadın obrazını necə yaratmısınız? Bunun bir düsturu var, yoxsa yox? Və mən deyirəm ki, bu obraz düstur deyil. Bu mənim zəhmətimdir, yaşantımdır. Yəni olarlarım var, bir də olmazlarım var. Səkinə xanım İsmailova özü bəli bildirib ki, mən bu sənətə gələndə əvvəlcə valideynləri istəmirmiş bu sənətdə olsunlar. Adətən belə olur. Hüquqşünas olmaq istəyib. Amma hüquqşünaslıqdan seçməyib və keçid alıb musiqiyə. O təbii ki, onun fitri istedadından irəli gəlir və deyir ki, mənim olmazlarımın sayəsində mən bugün sizin sevimli sənətkarınıza çevrilmişəm, xalqın sənətkarına və sözümü, yəni öz musiqimlə təsdiq etmişəm. Çox maraqlı ki, böyük sənətkarların əksəriyyəti bax elə o olmazları sayəsində bu yerə gəlib çatıb və o faktı sən vurğuladın. Əksər böyük sənətkarların həyatından danışan zaman fikir verir ki, ilk olaraq ailələri razı olmur. Məhz elə o tramplini keçəndən sonra gəlib bu yerə gəlib çatırlar. Səkinə xanım da həmin sənətkarlardan biridir. Allah can sağlığı versin, 100 il yaşasın, yaratsın və biz Azərbaycan radiosu olaraq onu təbrik edirik. Əlbəttə, sənətkarlara biz nə arzu edə bilərik ki, sənətkarlar ümumiyyətlə musiqi ilə yaşayırlar da. Onlar musiqi ilə belə yoğrulub, onların ruhu, əlbəttə və həmişə ruhlarının zəngin qalmasını arzu edirik onlara. Həmişə sağlam olsunlar və elə Səkinə xanımın özünün də dilindən bir dinləyicilərinə çox sağ olu var. Bir də ki, təbii ki, təbrik payı var. Bəli. Onu dinləyəcəyik. Eyni zamanda Səkinə xanımın ifası ilə də davam edəcəyik. Hər vaxtınız xeyir. Azərbaycan radiosunun gözəl dinləyiciləri. Doğum günüm, yubileyim münasibəti ilə məni təbrik edən bütün xalqımıza, hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Allah hər birinizi salamat eləsin. Allah həmişə üzünüzü güldürsün. Gözəl bir ayın yaşayırıq, Ramazan ayını və birinci çərşənbəmizdir. Hər birinizi təbrik edirəm. Allah evlərinizə bol ruzi bərəkət versin. Hər birinizə can sağlığı arzu edirəm. Və geriyə baxanda çox şadam, çox sevinirəm, çox xoşbəxt oluram ki, mən Azərbaycan xalq musiqisinə, muğamlarımıza və bu musiqimizin və muğamlarımızın dünyada tanınmasına xidmət etdiyim üçün özümü çox xoşbəxt hiss edirəm. Var olun, hər birinizə təşəkkür edirəm. Vətən gülşənə dönüb, olubdur təzə baxdım, olubdur təzə baxdım. Yarım gəlir asta-asta, əldə çiçək dəstə-dəstə, gəlib keçər məni görməz, gedin durum yolun üstə. Yarım gəlir asta-asta, əldə çiçək dəstə-dəstə, gəlib keçər məni görməz, gedin durum yolun üstə. Allah can sağlığı versin böyük sənətkara və əziz dinləyicilər, əziz dostlar, çox təəssüf hissi ilə
biz yekunlaşdırmaq üzrə verilişimizi. Necə gəldi, necə keçdi? Biz bilmədik, bizə xoş oldu. Yəqin dinləyicilərimiz də xoşdur. Amma həmişə də deyirik də, həmişə sonda əsasən bu fikri deyirik ki, insan gərək faydalı olsun. Bəli. Onun missiyası bu dünyaya gəlibsə, kimin üçünsə faydalı olmalıdır. Ən azından bir nəfər üçün faydalı olduqsa nə gözəl. Bəli. Sədaqət Rauf qızı Fərid Məmmədov, Qızqayıt Camalova, Ramazan Hümbətov və Starə İsmail adından hər birinizə əziz dostlar, əziz tamaşaçılar təşəkkürümüzü bildiririk və çox sevdiyim bir gözəl söz var. İstəyərdim elə ondan dinləyicilərə, tamaşaçılara sağ ol deyim. Deyir, hər şeyin ən yaxşısı sizin olmaq ümidi ilə salam göndəririk. Hə, nə gözəl. Bəli. Biz də elə Fəridin sözünə qüvvət, sağollaşaq və bir daha sonda deyək, çərşənbəniz mübarək olsun. Allah sizin evinizə ruzu bərəkət gətirsin. Süfrələriniz halal nemətlə zəngin olsun. Necə, nə edim, nə inim deməyəsiniz. Bu şablon olsa da, amma inanın ki, ən qəşəng arzulardan biridir və nə yaxşı ki, çalışaq ki, biz yaxşı insanların duasında olaq. Amin. Sağollaşırıq siz əziz dostlar. Salamat qalın. Hələlik.